İnci! O ne demeydi? Biz diyecektik. Neyi diyecektiniz? Neyi? Demeli Şefa haklıymış. Zeynal Bey, ben... Murat Mellim. Mellim deyirəm. Heç olmasa Mellim sözünün mənasını başa düşürsən. Öyrədən deməkdi. Öyrədən. Sən nə öyrədirsən? Balaca uşağın alnından istifadə edib onu aldadırsan. Mən uşaq deyiləm. Zeynal bəy. İstəməzdim hər şeyi belə görüb biləsiz, amma... Amma mən incini aldatmıram. Daha nə aldatacaqsınız, hə? Nə aldatacaqsınız? Öz qərarımı özüm verəcək yaşda. Nədir sənin qərarın? Hə? Zeynal, aldatmaq, yalan danışmaq, hə? Ayıb olsun. Ayıb olsun sənə İnci. Ayıb olsun ikinizə də. Nurlan, sən nə danışırsan? Necə yəni Pərviz Turalı bıçaqlayıb, hə? Mən şey... Bu nə öz başınalıqdır? Nə vaxta kimi məndən gizlənəcəkdiniz, hə? Mən xahiş edirəm, bir dəqiqə mənə qulaq asın. Nəyə qulaq asım? Nəyə? Oğlumu necə öldürmək istədiklərinə? Yaxşı Pərviz. Yaxşı, yaxşı Pərviz. Mən oğlum, niyə qışqırsan? Bəs səhvən dəymişdi. Nə? Yaranı deyirəm. Bəs səhvən dəymişdi. Tural, heç ona baxıb eləmə. Deməli, səni Pərviz bıçaqlayıb, hə? Ona sakitdir, sonra özümüz danışarıq, yaxşı. Mən gedim. Sənlə sabah danışacağım, daha... Kes sözümü! Sabah danışacaq. Sən hələ mənə cavab ver, mənlə danış. De görün Pərviz sən niyə bıçaqlayıb, hə? Mama, sən başa düşmüsən, Pərvizin heç bir günahı yoxdur. Tural, Allah and olsun bu dəqiqə mənə hər şey açıb danışmasan. Gedib onlardan şikayət edəcəm. Qoy ayırt eləsinlər günah kimdədir. Mama, günah məndədir. Mən çağırmışdım Pərvizi ora. Necə yəni sən çağırmışdın? Ay, mama, bir məsələ vardı, həll olunmalı idi. Ya Pərviz qalmalı idi, ya da mən. Kəs səsini, kiçik! Ya Pərviz qalmalı idi, ya bu. Sizin canınızdan dəyərli nə dərdiniz ola bilər, hə? Bunu sən özün bilməli idin, Tural. Mən başa düşdüm. Yenə Banu, hə? Yenə o qız, hə? Yenə o qıza görə? Dəyərmi bir qıza görə, hə? Sən heç anamı fikirləşdin, Tural? Fikirləşdin anamı? Düşünmədim mi sənə bir şey olsa, mən neyin yerəm? Yaxşı. Söz verin, bir də belə şey olmayacaq. Bu yaxşı, mən də yaxşı, amma Pərviz də yaxşıdır. Allah haqqı söz verir, bir də belə şey olmayacaq. Yaxşı, dəmə. Ay Allah. Ay Allah. Bizim sakit vaxtımız olacaq, hə? Mən əvvəlki oğlumu istəyirəm. Ağıllı, güləriz turalımı istəyirəm. Ama,
Bax, əgər istəyirsən ki, mən əvvəl tural olum. Onda Zakir mənim heçsən bilməsin də yaxşı. Nə olam? Heçsən bilməsin də. Yaxşı. Məni bir tür. Murad. Banu ilə bacı qardaş da. Yaxşı qızım. Özünə muğayət ol. Onda sağ olun, siz də. Banu! Hələ gedməmsən? Biraz işim var. İstəyirsən bir yerdə gedək. Çox sağ ol, Pərviz. Taksi çağırmışam. Nə inirsən taksin? Maşın var da. Sağ ol da, Pərviz, sağ ol. Banu. Turala görə. Pərviz, uzatma da. Əl çəkin məndən, sən də Tural da. Fərrux, sənə söz verdim, amma sözümün arxasında dayana bilmədim. Odur ki, tüpür mənim üzümə. Amma uşaqların ailəsini dağıtmayaq. Hansı ailədən danışırsan? Fərrux qardaş, bu nə sözü deyirsən axı? Hər ailədə problem olur. İndi hər şeyə görə... Dilini saxla, Hava xanım! Ay, ana, atam düz deyir. Deməli, sizə görə qızımın döyülməyi, təhqir olmağı bir şeydir? Uşağın ölməyi bir şeydir? Sizə bir kəlmə dedim, qızı verdim. İndi bir kəlmə deyirəm. Çıxın gedin mənim evimdən. Fərrux əmi, sözü verirəm. Kəs səsini! Kişi olub mənim üçün. Kişiliyini qadından sonra göstərir. Atam. Eldir əmi. Can. Siz çox yaxşı insansınız. Mənə də həmişə yaxşı oldunuz. Mən də səni çox istəyirəm, mənim balam. Amma söz verirəm ki, bir də güldən ağır söz eşitməyəsən. Gedəyim bizə. Mən o evə bir də getməyəcəm. Siz olmayanda bunlar məni elə vəziyyətə salıb ki, sizə belə yalan deməli oldum. Söz verirəm, bir də elə şeylər yaşamayasın. Gedəyim bizə. Yaşadıqlarım mənə bəs elədi. Sizdən çox xahiş edirəm. Bir də məndən belə şey istəməyin. Səyid! Səyid! Aç qapını, boğuluruq. Səyid! Səyid! Keç ağımdan. Mən pis insan deyirəm, qurban olma Allah. Bildim, uşaq edəm. Uşaq olmuşam, qurban olma, bilməmişəm. Mən pis insan deyirəm. Amma bura şüteydi. Sən gedəmə. Səyid! Ay, Səyid! Ürbi! Qaqaş! Ürbi! Xalda ehtəki sasikaları mən yemişim, qaqaş. Mənə görə az qaldım. Halal elə, halal elə, qardaş. Mənim qazanımda 4 dənə lobya var idi. Onu da mən yemişəm, balaş. Halallıq elə, halallıq elə, balaş.
Allah. Ölmeydi, kırıldamak ne demeydi? İki kişi sen, özbek kişi kim abi? Üç bazı doğması, üç bazı doğması ben daha yemeyeceğim ha. Gene gene bucum pişlerdi. Abinizin telefonu yoktu. Bağır, bağır. Allah, benim telefonumuz zaratkası kurtarır. Benimki de içeride. Allah kapısını açık et. Dur sen gene de. Boş boş danışma. Ha, kontrol yoktu. Kredi götür. Ha, götürmüşem de vermiyor. Bizi zibiline göre götürsün. Taktım. Sakin git. Beste değil lan. Hürmetli tamaşası var. Yakına gelenler. Uzağa gelenler, yakına gelenler. Radara düşenler. Ben... Beste değil lan. Biz gazdan dikkatsiz istifadə elədik, ölürük. Siz belə eləməyin, yoxsa siz də ölərsiniz. Biz ölürük. Ölədik də. Öl dala, öl. Öl dala, öl, öl, öl. Öl dala, öl. Ölürük. Sen sen. Öldürmüş ne alabilsin? Ölüldü. Akşamı kızı haberdeydi ya. Kardeş boğulurdu be. Hoş olur siz Allah bağışlayın. Vallahi bilmemişim. Hem de... Ben sehf eləmişim. Ben sizin ağınıza ne gelmişti? Pencereni niye açmamıştınız? Sok. Balet kas uşaqsan. Pencere ya da şuyur alay. Saskaların halindeydim. Haradan gelirsin? Sana göre gelmemişim. Eşyamın kalanını götürüp gideceğim. Ne meseledir, ne olup? Sen ne sahtekar insansan. Hiç olmasa ömründe bir defa düzünü danışardın da. Bunu danışırdı. Ha? Ne olup Şepa? Sen ne olduğunu yaxşı bilirsen. Bəs ben senin öz kızın idim, ne oldu? Şepa... Şefa, sen benim kızımsan. Böyle danışma. Burada yazılıp kimin ne olduğu. Sen benim atam değilsen. Yalanları da özde sakla. Ben gittim. Thank you.
Sabahın xeyir mənim gözəl balam. Sabahın xeyir ata. Dərsə gedirsən ha? Hər şeyi götürübsən? Hər şey çantadadır. Ama deyirsən bu qalaba xa. Ata pulun var. Qızım, götür bunu. Aydanla birlikdə ürəyin istəyən restoranla birlikdə yiyib içirsiniz. Atana rahat olma. Lazım değildi. Benim kızım yüreği isteyen her bir şeyle beldi. Halide, akşama bir şey lazımdı. He, iki tane çörek, 10 tane de yumurta. Başka işine lazım değil ki? Yok yok, ancak bunlar. Şimdi bakarsan, beni zengileyecek ki falan şey yattan çıkıyor. Ha bu kadınlar, ne sözleri kurtarır ne de isteyenleri. Güzel kızım. Kızım, ne oldu sana? Hiç, biraz başım fırandı. Ben gedim, geç gecem. Yaxşı. Kaçtım. Ben de gelirim indi. Hastasın sen. Ben döptü. Yok. Ben döp. Zakir benim gelip öpeceği seni. Çok güzel seni. Doğru. Bunu bilirdim, demediğim bir şeydi. Zaur Tağızade, Qarabağın seleksiyası məşqçisidir. Ne? Ben de tez örgəmişim, eyvallah. Qurban qurbanı özü dəvət edeyim. Bir de zürafələrin səsləri olmur. Tural, bunu bilirdim. Kağız pullar kağızdan yox, pambıqdan hazırlanır. Bunu da bilirdim. O hansı ağacdı ki, ne meyvesi var ne de budağı. Tural. Yok, pol ağacı. Gidin gel. İnce. Ders hele var, danışa belki. Özümü yaxşı istəmirəm. Sonra danışsaq olar. Biz heç bir şeyi səhv eləməmişik. Bilirəm. Amma elə doğrular var ki, səhvdən də pis eləyir adamı. İnci, doğru getdiyin yolda heç vaxt pis olma. Gec tez, əvvəl axır, yaxşı olacaqsan. Bilirəm Murad, bilirəm. O ki bizi gördü ya. Atam olmasa da çox pis utandım. Bir de bilirsən nədən qorxuram. Nədən? Sen de itirmeyden. Ben hiç vakit itirmeyeceksen rahat olma. Murat, sen başa düşmürsen ki, sevgimizi bilenlerin sayı artsa, ayrılığımız da yakınlaşar. O gedib indi Zakir əmiyə desə bunu. Of.
vəziyyəti necədir? Nə olur? Atam, o xəstəxanadadır. Yaxşıdır, sakitdir. Yanına getməliyəm. İnci gözlə gələm. Şavar, mənim sizinlə maraqlıdır? Yox, bilmirik sənə nə maraqlıdır. Amma bilməyimiz heç maraqlı deyil. Başın xarabdır ya. Mən üzr istəyirəm, bu həyat yoldaşımdan başlayan cümlələri keçmək istəyirəm. Sən birinci tutu qutar da, elayı burad. Dərisə, millət birinci quşdan ərə gedir. Cəmatın qızından nəyməs idi. Kaş mənim də Şişət müəllim kimi zəhmli bir atam olardı. Deyədi ki, Nüsrət, tez ərə get. Evlən. Heç məsləhət görməzdim. Bax, sən elə darsan ki, elə bir dəfə ərə gedib üstümə qayıtmısan. Özümün, mən hələ də Romeo Juliet mahnısını işləndə kövrəlirəm. Buna baba, kövrəlirəm baba. Sağ ol. Hədi, sağ ol. İşə kişisən qeyb mamı xəbərçiliyini eləmirsən. Tural, valla mən xəbərçiliyini eləmirəm. Amma onun qeyb bundan şikayət eləyəcəkdir, gücdən saxlamışam. Allah hamd olsun, mən mamanı heç nə deməmişəm. Xanım əlimə elə danışdı ki, elə bildim, hər şey bilir. Sən demə, məndən söz alırmış. Hav, nə məsələdir? Heç sən, narahat olma, hər şey yaxşıdır. Özümü pis hiss edirəm, nəsə bugün. Nə olub, evdə nəsə oldu? Elə yox, ev. Halsızam, başım fırlandı. Derin bək həkimə gedək? Yox, həkimlik deyil. Yəqin qanım düşüb. Hə də, ölgəşmiş idi, ölməmiş həkimə getmək. Atırın, atırın! Dərhal dərsə başlayırım. Atırın aşağı. Məlim, oturmuşuq da. Uzananlar da var. Tundra şamanı. Onda qalxın ayağa. Qalxın. Müəllim gəlib amma bunlar hamısı yatıblar. İndi oturun. Dərsimizə başlayırıq. Deməli, bugünkü dərsimiz reklamın keyfiyyətli ötürülməsi. Reklamın keyfiyyətli ötürülməsinə ən sadə misal satıcıları gətirə bilərik. Deməli, satıcı öz məhsulunu keyfiyyətli reklam sayəsində ən gəlirli şəkildə təqdim edə bilər. Sizə tapşırığım. Əlinizdə məhsulunuz var, mən isə alıcıyam. İndi həmin məhsulu mənə keyfiyyətli şəkildə reklam edin. Buyurun. Qalq oz, yatmışsan, qalq ayağa. Buyur görək. Əlində hansı məhsul var? Fikrət müəllim, əlimdə deyəndə ki, evdə var. Quzu. Quzu? Maraqlıdır. Buyur. Məsələ ondadır ki, yəni mənim quzumun reklama ehtiyacı yoxdur. O, elə maraqlı quzudur yəni. Amma sənin özünün reklama ehtiyacın var, ha? Quzu belədir ki, əvvəl sən ona baxırsan, sonra o sənə baxır. Ot verirsən, böyür-böyür olur qoyun. Qoyun sonra başlayır sənə süd verməyə, pendir, yağ, qatıq yiyirsən. Sonra bir ildən sonra yunundan istifadə edirsən, qəşək paltarlar, belə maraqlı paltarları giyinirsən. Sonra onun əti var, ətinə yaxşı xaş gedir belə, maraq. Ötürəşəmə! Xaş! Yaxşı kəllə paçalar.
Ötür aşağı. Sen elə başınla yaxşı kəllə parça çıxar. Buna bak. İkili tahtı yok şirə. Sakin. Daha kim? Buyur. Angela Davis. Eşidirin. Bala kişinin kuzusunu reklam elə görək. Kuzunu? Yok, bala kişini. Yaxşı buğlama var. Mara. Otur aşağı. Buğlama. Buyur. Deməli mənim, kuzunu götürürük. Aparıq salona. Saçlarını keşə buruqlarını uklat gelirik. Apatam ona belə kiprihlər qoyuruq. Sonra pomada çəkirik, potom rumyana. Apatom qoyuruq vitrinə. Gələn keçən də ham baxır keçir də. Olur glamurka, kuzuşka. Apatom sənə yağlı bir iki. Yox, əməlim, uşaqla deyim bəlkə Instagram adımı dəyişim, eyim. Glamurka, kuzuşka. Az glamurka. Başın xarabdır sən. Qətin bu digə o nədir? Sən elə adlı qoyun qoy ondan yaxşıdır. Merinos qoyunu tam sənə uyğundur. Ha? Merinos. Qayzan. Qalx ayağa görün. Hacı. Hacı. Buyur. Bala kişinin quzusunu reklam edə görək. Burada nə var ki, pişətmə. Əli qızı birdən çıxar. Şıvır şıt da bu nə var ki? Zəng edir Tarkana gəlir bura. Çıxırıq səhniyə, başlayırıq oxumağa. Sonra da başın qusu səhnədə o tərəfə bu tərəfə gəzir, qəşən qızlar zatları oynayır yanında. Qızlar mələşir, mənzal belə. Sonra belə şey, Tarkan deyir, kusu, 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 mən deyirəm mah, mah. O deyir, kusu, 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 mən deyirəm mah, mah. Sonra balaşı reski ortadan çıxır, deyir, Tarkan ölənlərin görü, maraqlı nə edə bilərsən? Sonra ince çıkıyor diye, bir dakika, kuzuya el vurmayın, bir dakika. Sonra... Otur aşağı, tahta baş. Öyle bala kişinin taşı düşsün sen tepene. Otur aşağı. Ne de? Şahsın balası bir tane şey diyen şimdi. Otur aşağı. İşdirsən. Zeynal bəy. Mən sizin qızınızı aldatmıram. Sadece problem olmasın diye istemedi hele ki hiç kim bilsin. Atam ben sert bir şey elemedim. Sen utandıracak hiç neden emarım. Senden küstüm, incitim. Sen o mellim dedim. Ama sen hem şey içimde atam oldun. Hem işe de atam olacaksan.
Ne olur bana bak. Zeynal Bey, benim fikrim sizin kızınıza karşı ciddi. Özü de çok. Her şeyi göre sağ olun Zeynal Bey. Aslında size bu kadar sağ oluşur ki ince kimi ağıllı ağıllı bir kız büyüdüp boyu başa çatdırmış. İnşallah tezliğinle ayağa kalkarsınız, biz bu barədə rahat, çoxlu çoxlu söhbət eləyərik. Hələ mən sizin qapınıza gələcəm, incinin sizdən istəməyə. Nusret, ay Nusret. Nusret. Ay bu yatım da var, mezaran sana. Alo uyan da. Bunu ne olur oğlum? Gece yatmıyor. Niye? Ya gece gaz sızırdı, az kal ölür diye Turan. Doğru. Ölür diye değil ya arsızarsız. Sana ne bezmedi, kapını bağlayıp gitmiştim. Ulan biz olacaktı. Biz nece oldu, yaxşısız indi. Ya, narahat olmayın, ne yaxşıyız. Bu korkak bütün gecen yatmıyor ki birden ölerim. Korkam yakışıyla mı? Ölümden de korkmuyor bes neyden korkar? Yakıştı lan Nusret. Dur gede evde yat. Bütün gecen yatmam sana ya. Derste yatmışsan. Dur dur gede. Yok yok ben o kanı ver tuşanı ver ben gitmiyorum. Ama neyse ben gittim. Hele ben de gittim. Bes bu kim aparacak? Nusret aynısı. Gettiler dur gideyi be. Sen kimsin ya? Babacım sen de var. Balıkçı kömeyle. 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 Belə də iş olar. Ha, məndən çox bir vəfa kampaniya eləyən yoxdur, yenilik eləyən yoxdur. Dedim bir kampaniya eləyim, cəmağa gəlsin, alver eləsin. Sən də qazan, mən də qazanım. Hanı? Ziyanı işləyir yancaq. Nəsə eləmək lazımdır bir vəfa, nəsə eləmək lazımdır, amma nə? Gördün? Məncə sən heç nə fikirləşmə. Bu kampaniyalar axırda sənin bu fitfi yıxacaq. Ha, belə ağıllısan da, ha? Belə ağıllıydınsa, vaxtında universitetə qəbul olardın da. Gəl mənim yanımda çay... bağışla. Bir vəfə, ağzından çıxdı, bir vəfə. Bilmədən demədim. Vəfə!
özüm öldürürüm ağzımdan çıxdı. Mən... Ayva, qulaq as məbdən. Çağıranda dediniz, Turalın xəbəri olmasın, niyə? Ay qız, siz yenə nə oyun oynuyorsunuz, hə? Nə danışırsınız, nə oyun? Sənə heç qürurun zadın yoxdur. Nə danışırsınız siz? Səni mərcə qoyan bir adam necə bağışlaya bilirsən, hə? Əl çək Turaldan. Mən sizin münasibətinizə razı deyiləm. Ayrıl oğlumdan. Həkim, son zamanlar çox qəribəyəm, halsızam. Problem nədədir? Çox qəribədir. Nə olub ki? Mən səni 100% abort eləmişdim. Axı bu necə ola bilər? Həkim, açıq danışın, mənə heç nə gizlətməyin. Sən hamiləsən. Nə? Murad müəllim. Danışa bilərik. Tələsirəm, amma vacibsə danış. Bilmirəm, sözə necə başlayayım. Danışmaq biraz çətindir. Sən başda narahat olma, arxası gələcək. Biz qrupda uşaqlarla öz aramızda söz qoyduq. Dedik ki, bu məsələ qrupdan kənara çıxmasın. Amma siz özgəsi deyilsiniz. İstəyirəm siz də biləsiniz. Yadınızdadır, sizə bir məhz söhbət demişdim. Və? Turalın mərcə qoyub uduzduğu qız Banu idi. Thank you.
Ata! Ata yaş, ata özünə gəl, ata gözünü aç. Ata, ata yaxşı sən? Ata! Ata gözünü aç, nə olur gözünü. Heki! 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 Ata! Ata gözünü aç, aç gözünü alır, aç gözünü alır. Hadi gözünü alır. Hadi gözünü alır.